əziz şəhid valideynləri, şəhid bacıları, şəhid yarları, şəhid ailələri, hər birinizi bu gözəl gündə salamlamaqdan qürur duyuruq. Xoş gəlibsiniz məktəbimizə. Bu günü bizə yaşadan sizin övladlarınız, sizin bacılarınız, sizin qardaşlarınız, sizin ailə üzvlərinizdir. Bunun üçün sizə çox sağ ol deyirik. Bunun üçün Allah şəhidlərimizə rəhmət eləsin deyirik. Onların qanları yerdə qalmadı. Onların qanları, canları hesabına biz böyük bir zəfərə qovuşduq. İndən sonra 100 illər, 1000 illər də keçsə, bu elə bir tarixdir ki, hər zaman qürurla xatırlanacaq bir tarixdir. Bu qüruru bizə şəhidlərimiz verdi. Bu qüruru bizə ordumuz verdi. Bu qüruru bizə Azərbaycan Respublikasının xalqı, Azərbaycan Respublikasının prezidenti, onlar bəxş etdilər bu qüruru bizə. Tədbirimizə başlamazdan əvvəl gəlin himnimizi səsləndirək.